biz her bir qəpiyimize, her bir manatımıza biz daha böyük diqqətlə yanaşmalıyıq və biz israfçılığa, izafi xərclərə, lüzumsuz xərclərə imkan verməməliyik. Dövlət büdcəsinin vəsaitlərinin qanunsuz yolla mənimsənilməsinə və s. bu belə bir hallara amansız mübarizə aparmalı. Azərbaycanda uşaq pulu verilməsi haqda söhbətlər, müzakirələr bitib tükənmir. Müxalifətdəki partiyalar özlərinə əl qatıblar. Biri deyir verilsin, o biri bunları ağ yuyub qara sərir ki, nə danışırsınız? Uşaq puluna ildə azı 1 milyard manat lazımdır. Büdcədə o qədər pul var. Bəs hökumətdə oturanlar, deputatlar nə deyirlər? Onlar da uşaq pulu verilsin deyirlər. Bəli, bəli, verilsin, amma hamıya yox. Yadınızda olar 2017-ci ildə də tələblər qalxdı ki, maaşlar, yaşlıların pensiyası azdır, heç nəyə çatmır. Hökumət əmək haqlarına pensiyaya əl gəzdirsin. O zaman məşhur deputat Siyavuş Novruzov da demişdi ki, bu qədər müəllimin pensiyasının pulunu artırmaq olar. Biz isə cəmi 125 nəfərik. Belə də oldu. Cəmaatın sözü özünə qaldı. Deputatların əmək haqqını isə qaldırdılar. O vaxtda indi də məmurlar bu fikirdədirlər ki, kasıbların uşaqları çoxdur. Onlar pis yaxşı böyüyüb bir təhər dolanacaqlar. Məmur balları isə azdır. Büdcədən oğurluq yolu ilə də olsa, onların qayğısını çəkmək hər bir vətəndaşın borcudur. Xüsusilə atalarının. Odur ki, bacardıqca büdcədən oğurlayıb xaricə daşıyırlar. Bəziləri övladlarını da Avropaya, Amerikaya göndərirlər ki, kasıb uşaqları onlara baxıb paxıllıqlarını çəkməsinlər. Deputat Elçin Qədirli deyir ki, uşaq puldansa gənc ailələrə mənzil verilsin. Çünki valideyn o pulu başqa məqsədlərə xərcləyə bilər. Amma məmurlarımız bu problemi də yoluna qoyublar. Buradakı villalar bir yana, gülməşəkər övladlarını xarici ölkələrdə də mənzillə təmin edirlər. Aydın məsələdir ki, yüz minlərlə sadə vətəndaşa verilməyən uşaq pulu hesabına. Bugün sizə bununla bağlı əyani nümunə göstərəcəm. Xəqani Rzayev Maliyyə Nazirliyi yanında Dövlət Maliyyə Nəzarəti Xidmətinin rəisidir. Pensiya yaşındadır. 1958-ci ildə doğulub. Uzun illər Maliyyə Nazirliyinin Sosial Sahələrin Maliyyə Şöbəsinin müdürü vəzifəsində işləyib. Bu vəzifəyə nə vaxt təyin olunduğu məlum deyil. Amma ən azı 2004-cü ilin dekabr ayından Maliyyə Nazirliyində bu məsul vəzifəni tuturdu. O da məlumdur ki, 2006-cı ildə dövlət büdcəsinin layihəsini Maliyyə Nazirliyi adından Milli Məclisin deputatlarına o təqdim edib. Onun barəsində başqa heç nə bilmirik. Nə bir yerdə çıxışı var, nə də heç olmasa ağ-qara şəkli. Amma çətinliklə olsa da mən onun şəklini tapdım. Biz bax bu adamdan danışırıq. 2009-cu ilin oktyabrında Maliyyə Naziri Sami Şərifov Xəqani Rzayevi Nazirlik yanında Dövlət Maliyyə Nəzarəti Xidmətinin rəisi təyin edib. Xəqani Rzayevin 2 oğlu, 1 qızı var. Böyük oğlu İslam Böyük Britaniyadadır. İslam Rzayevin Londona nə vaxt getdiyini dəqiq tarixi bilmirik. O da bir çox qlamur məmurların övladları kimi İngiltərəyə çox güman ki, təhsil almaq üçün gedib çıxıb. 2012-ci ilin oktyabr ayında, yəni 26 yaşında onun tayları Bakıda ora-bura CV göndərəndə Unison LTD şirkətini Britaniyada yaradıb. Şirkət simvolik kapitalla yaradılıb, cəmi 1 funt. Malların satışı və xidmətlərin göstərilməsi ilə məşğuldur. Hesabatına görə cəmi 2 işçisi var. 2012-ci ildə İslam Rzayev öz şirkətinə 4 il müddətinə 92 min funt məbləğində borc verib. 2015-ci ildə Unison LTD şirkətinin bank hesabında pul məbləği 652 min funt, bizim pulla 1 milyon yarım manat olub. 2018-ci ildə İslam Rzayev özünə 38.500
2019-cu ildə 70.500 funt dividend ödəyib. İslam Rzaev 2013-cü ilin sentyabrında İngiltərədə oturum alıb. Həmin il o şirkətin ofisini əvvəlcə Santa John küçəsi E145-157 ünvallarından Western Beach 36 Hanover Avenue-dəki 41 nömrəli mənzilə köçürüb. Təxminən 6 ay sonra şirkət Exeter küçəsi bir ünvanına yerləşib. İslam Rzaev buradakı 4 yataq otağından ibarət olan mənzili 325 min funta, təxminən 760 min manata alıb. Təsəvvür edirsiniz? Hazırda isə Dövlət Maliyyə Nəzarəti Xidmətinin rəisi Xəqani Rzaevin oğlunun şirkəti Londonun başqa bir biznes mərkəzində Beaufort Court-da yerləşir. Odur ki, heç narahat olub eləməyin. Hörmətli məmurlarımızın balası sizin uşaqlarının pulunu yaxşı fırladır. Evi, pulu, şirkəti, hər şeyi necə lazımdır? Biz hər bir qəpiyimizə, hər bir manatımıza biz daha böyük diqqətlə yanaşmalıyıq. Dövlət büdcəsinin vəsaitlərinin qanunsuz yolla mənimsənilməsinə və s. bu belə bir hallara amansız mübarizə aparmalı. Xəqani Rzaevin digər oğlu 26 yaşlı Cəbrail Azərbaycan Respublikasının prezidenti yanında təhsil üzrə komissiya tərəfindən Azərbaycan gənclərinin xarici ölkələrdə təhsili üzrə dövlət proqramı çərçivəsində 2013-2014-cü tədris ilində xarici ölkələrin ali təhsil müəssisələrində təhsil almaq üçün müsbət qərar qəbul edilmiş 165 namizədlərindən biri olub. Cəbrail Rzaev Facebook hesabında yazır ki, o İsveçrənin Cenevrə şəhərində yaşayır. Oğlunun adının bu siyahıya düşməsində Xəqani Rzaevin rolu olub ya yox, bunu bilmirik. Amma o da məlumdur ki, çox az sayda kasıb balasına dövlət hesabına xaricdə oxumaq qismət olub. Mərkəzi Seçki Komissiyasının seçici siyahlarına görə yeri gəlmişkən indi həmin siyahı nədənsə qapalıdır. Rzaevlər ailəsi Yasamalda Mikayıl Müşfiq küçəsi 15-17 45 nömrəli mənzildə qeydiyyatdadır. Dövlət Vergi Xidməti keçən ilin sentyabrında bu mənzildə Məcid M. MMC adlı şirkəti qeydiyyata alıb. Şirkətin direktoru Muxtar Mərdanoğlu Ələkbərovdur. Şirkətin Xəqani Rzaevə nə kimi aidiyyatı olduğunu aydınlaşdırmaq mümkün olmadı. Elə Xəqani Rzaev Dövlət Maliyyə Nəzarəti Xidmətinə rəis gətiriləndən sonra burada nə baş verdiyi haqda ictimaiyyətə indiyədək bir dəfə də olsun məlumat verməyib. Xəqani Rzaevin rəhbər olduğu qurumun müfəttişləri dövlət büdcəsindən pul alan istənilən təşkilatı yoxlaya bilər. Amma kimi yoxlayıb, hansı pozuntuları aşkara çıxarıb, ümumiyyətlə pozuntu tapıblar ya yox, bu hələ ki sirdir. Xəqani müəllimin nə iş gördüyünü bilməsək də, 2019-cu ilə müqayisədə Dövlət Maliyyə Nəzarəti Xidmətinə dövlət büdcəsindən ayrılan vəsait 62% artıb. 2021-ci ildə qurum dövlət büdcəsindən təqribən 2,5 milyon manat alıb. Bu pulun içində uşaq pulu yoxdur. Amma kim bilir, bəlkə də var. Əziz Azərbaycan tamaşaçısı, mən bu araşdırmada dövlətdən dəstə-dəstə uşaq pulu alan bir ailə haqda danışdım. Siz də belə ailələr tanıyırsınızsa, tamaşaçı olmayın. Siz də danışın. Danışın ki,
Qoy başqaları da bilsin ki, uşaq pulu istəyənləri hökumət eşidir. Sadəcə baxır onlara növbə çatacaq ya yox. Sağ olun.